Ümumi müraciət edənlərin sayı bu günə 1508 nəfərdir. Bunlardan 1462 nəfər təsdiq olunub. 1420 nəfər, bir yerə 11 nəfər demək imza vərəqi götürüb, yəni bu arzəni davam etdirənlər. 11 nəfər əlbəttə bu böyük bir göstəricidir. İmza vərəqini artıq 1191 nəfər qaytarıb, yəni bu təxminən bir yerə 10 iddiaçı düşür. Qeydə alınanların sayı bu günə 881 nəfər. Bu da bir yerə 7 nəfər, altına qədər 7 nəfər demək artıq qeydə alınıbdır. Hələ bu qeydə alma prosesi də demək bir həftə davam edəcəkdir. Ona görə bu hesab edirəm ki, seçicilərə geniş deyil, həmişə dediyimiz kimi seçim imkanı verəcək. Sevindirici haldır ki, bunların yarıdan çoxu elə siyasi partiya demək, partiyaların nümayəndələridir, o təsdiq olunanlardan və qeydə alınanlardan da elə böyük kifayət qədəri, təxminən üçdə biri partiyaların nümayəndələridir.